Mr. Cenkins, we're waiting for the sign from the technical staff to go live. That sounds good. And I see you muted me. I assume you're controlling the mute from your side, which is fine. Yes, sir. Thank you. Eviniz yanan zaman onun nə qədər böyük olması, divarlardakı boyanın rəngi və ya mətbəxin çox kiçik olması sizi narahat etməyəcək. Siz yalnız yanğını söndürməyə çalışacaqsınız. Təhsil evimiz yanır. Bugünkü qonağımız UNICEF-in baş ofisinin təhsil və yeniyetmələrin inkişafı üzrə direktoru cənab Robert Cenkinsin həmməlifi olduğu məqalədə belə deyilir. Bəs təhsil evimizi yanğından necə xilas edəcəyik? Yeni çağırışlarda və bu və digər suallara cavab tapacağıq. When your house burns down, you won't worry about how big it is. And you don't worry about the color of the paint on the walls or how small the kitchen is. You'll only try to put out the fire. Our house of education is on fire. This is what our guest today says in an article co-authored by Robert Cenkins, Director of Education and Adolescent Development at UNICEF headquarters. But how we will save our educational house from fire? We will find answers to these and other questions in new challenges. Cənab Cenkins, Yeni çağırışlar proqramında sizi görmək böyük şərəfdir. Dəvətimizi qəbul etdiyiniz üçün sizə dərin minnətdarlığımızı bildiririk. Mr. Cenkins, this is a high privilege for us to host you at New Challenges. Thank you for accepting the invitation. Thank you very much for having me. Mən təşəkkür edirəm ki, dəvət etmisiniz. Cənab Cenkins, deyirlər ki, insanın ana vətəni onun uşaqlığıdır. Sizin bugünkü Robert Cenkins olmağınızda ana vətəninizin, yəni uşaqlığınızın nə kimi rol olub? O vaxtdan bugünə özünüzlə hansı dəyərlərə daşımısınız? Mr. Cenkins, they say that a man's motherland is his childhood. So what was the role of your motherland, that is your childhood, in making you Robert Cenkins you are today? What values have you carried out with yourself since then? Well, I very much appreciate the question. And indeed, I agree. I think the way one grows up and their opportunities to engage in their schooling and learning does indeed have a lifelong impact. Mən suala görə təşəkkür edirəm sizə, Cəfər bəy. Bilirsinizmi, həqiqətən də insanın həddi buluğa çatması, onun necə böyüməsi, onun məktəblə və öyrənməklə bağlı qazandığı fürsətlər onun həyatına sonradan təsir edən amillərdir. I think that's why it's ever more important that we enable every child around the world to fully realize their potential by enabling them to learn throughout on their learning journey. So indeed, they can have the same opportunities that I've had and we've all had. Bilirsinizmi, uşaqların mənim zamanımda əldə etdiyim fürsətlərdən və sizin, bizlərin əldə etdiyimiz fürsətlərdən yararlanması üçün bundan da daha önəmlisi odur ki, dünyadakı hər bir uşaq öz potensialını tam mənada həyata keçirsin, gerçəkləşdirsin və bu öyrənmə səyahətini tam olaraq qət edə bilsin. I grew up in a small village in the middle of Ontario, which is a province in Canada. And my mother was a teacher,
And I think that was my first appreciation or exposure to the importance of education, which I have held throughout my throughout my life and in my current job as the Global Director of Education for UNICEF. Bilirsinizmi, mən həyatım boyunca, hal-hazırki vəzifəmdə də UNICEF-in qlobal təhsil üzrə direktor səviyyəsinə, yəni çatana qədər də həyatım boyunca özümlə daşıdığım mənim o keçmişdə qazandığım təhsil imkanı olubdur ki, mənim anam müəllimə olubdur. Bu da öz təsirini göstəribdir. Həmçinin də mən Kanadada Ontario vilayətinin mərkəzində yerləşən kiçik bir kənddə dünyaya gəlmişəm və burada təhsil almışam. I appreciated from a very early time in my schooling the importance of education, and I think that was instilled by both my parents and my broader family. And I realized and very much appreciated the emphasis that my parents placed on my education. And that was throughout my basic education, high school, but then on to university in a variety of different countries. And now when I return back to the where I grew up, I can see and reflect back on how important indeed it was for in a sense, for a partnership to be instilled between my parents, schools, and the child themselves. And with that partnership and with that shared vision of enabling every child to learn, which is what indeed my parents very much instilled and emphasized and invested in, it has instilled that appreciation for learning and education that has now led me into working in the education sector. Mən uşaq ikən anamın və atamın, valideynlərimin və daha geniş mənada ailəmin yaratdığı fürsət və həmçinin də onların təhsili önəmsəməsi mənim sonradan həyatıma çox böyük təsir göstərmişdir. Təhsilin və öyrənmənin nə dərəcədə əhəmiyyətli olduğunu mən elə ailəmdən ilk öncə də, valideynlərimdən hiss etmişəm. Sonradan mən orta təhsilimi və ali təhsilimi müxtəlif ölkələrdə, müxtəlif təhsil ocaqlarında gerçəkləşdirdikcə bu yola davam etdim. Sonradan yenidən qaydanda, vətənimə qaydanda bir daha həqiqətən də valideynlərlə, ailə ilə, uşaq və həmçinin məktəb arasında olan o tərəfdaşlığın nə dərəcədə önəmli olduğunu başa düşdüm ki, bunlar, yəni həm valideynlər, həm məktəb, həmçinin də uşaq bir ortaq bir baxışı paylaşırlar. Ortaq baxışın da təməl prinsipi məhz öyrənmə və təhsil imkanlarının erkən yaşlardan təmin olunmasıdır. And now I've had the privilege of serving with UNICEF for nearly 29 years in Asia, in South Asia and Southeast Asia, in a variety of different countries in Africa and in the Middle East. And I have witnessed now also professionally in these different jobs and in these different countries, the importance of enabling every child to learn to their full potential. And I have had the privilege of seeing the impact of quality education on these children, but I've also seen the opposite, the impact of when children are denied this opportunity and the lifelong implications that have on themselves, but also their families, their communities, and their countries. So I have seen both the positive and indeed the challenging situation that children face in terms of the opportunities they have to learn. Səfər bəy, bilirsinizmi, mən təqribən 29 ildir ki, UNICEF-də çalışmaqdayam və bu vəzifədə, bu sahədə, müxtəlif qitələrdə, Asiyada, Cənubi Asiyada, Cənubi Şərq Asiyada, Afrika qitəsində, Yaxın Şərqdə müxtəlif vəzifələrdə çalışmışam və vəzifəm və gördüyüm iş etibarilə də çox yaxşı başa düşürəm ki, uşaqların tam potensialının gerçəkləşdirilməsi, onların təhsil alıb öyrənməsi olduqca önəmlidir. Və keyfiyyətli təhsil bir nə qədər özü ilə müsbət təsirlər gətirirsə, istər uşaqlar üçün fərdi olaraq, istər cəmiyyət üçün, icmalar üçün, ölkə üçün, bunun olmaması bir o qədər də mənfi təsirlər ortaya qoymuş olur. So to wrap up,
Indeed, I feel on a day-to-day basis in my current position and throughout my career in UNICEF was very much influenced by the high priority my parents and my schooling, my community had placed on education growing up. Sualınıza cavabı yekunlaşdırarkən, xülasə edərkən bir daha vurğulamaq istəyirəm ki, həqiqətən də UNICEF-də indiki vəzifəm etibarilə, həyata keçirdiyi müxtəlif rollar etibarilə də mən bir daha mənim valideynlərimin, təhsil aldığım təhsil ocaqlarının, məktəbin, həmçinin də müəllimlərin təhsilin önəmsəməsinin nə dərəcədə mənim formalaşmağımda önəmli olduğunu bir daha başa düşmüş oluram. Cənab Cenkins, təşəkkür edirik ətraflı məlumat üçün. Siz qeyd etdiniz ki, təhsilin əsas məqsədlərindən biri öyrənənlərin, yəni şagirdlərin öz potensiallarını reallaşdırmağa köməklik etməkdir. Məncə siz bu baxımdan da şanslı hesab edilə bilərsiniz, elədirmi? Thank you, Mr. Jenkins, for your comprehensive response. As you mentioned, getting children to realize their potential to the full extent is one of the key directions. And I believe to that extent, you must be considered as a blessed person who actually have that opportunity and can influence, in making sure that the children have the access to realize their full potential. I think that's true. And I think we're working day and night, all of us in UNICEF, but also in partnerships with many different organizations and governments around the world to ensure that every child has that same opportunity. Bəli, Cəfər bəy, bu elədir və biz UNICEF-də gecə və gündüz usanmadan tərəfdaşlarla, yəni müxtəlif təşkilatlarla, hökumətlərlə bunun üçün çalışırıq. Cənab Cenkins, son zamanlar tez-tez öyrənmə böhranı ifadəsinə rast gəlirik. Qeyd olunur ki, dünya öyrənmə böhranı ilə üz-üzədir. UNICEF-in məlumatına görə dünyadakı uşaqların təxminən 2/3 sadə bir cümləni başa düşmür. Öyrənmə böhranı nədir? Ümumiyyətlə, bunun qaynağı nədir? Bu böhrandan necə xilas ola bilərik? Mr. Jenkins, recently we often come across the expression learning crisis, and it is noted that the world is facing a learning crisis. And according to UNICEF, about 2/3 of the world's children do not understand a simple sentence. So what is the source of the learning crisis, and how do we go about it? How can we get out of this crisis? Well, that is indeed the case. We are experiencing a global learning crisis. And I know the word crisis is often overused. It's used in many contexts, but we're using it on purpose in this case to try and communicate indeed the extent of the emergency that we are currently facing. 2 out of 3 children globally cannot read and understand a simple text by the time they reach their 10th birthday, and that indeed is just one indicator of the global learning crisis we are currently experiencing. Bəli, həqiqətən Cəfər bəy, təəssüf ki, bu qlobal öyrənmə böhranı, bu tez-tez istifadə olunan kəlmə, böhran kəlməsi, amma əslində biz məqsədyönlü şəkildə böhran kəlməsindən istifadə edirik, çünki bu vəziyyətə dəlalət edir. Təəssüf ki, vəziyyət fövqəladə şəkil almışdır və 10 yaşına qədər 3 uşaqdan ikisi qlobal miqyasda götürsək, sadə cümləni belə anlaya bilmir. Taking one step back and thinking just slightly longer term, we have had an amazing success story in education globally, including more children currently enrolled in school than ever before. So more children today are coming in to classrooms globally than we've ever seen before, including near parity, meaning the same number of or percentage of boys and girls studying in schools. The challenge is, what are they studying and how effective are they studying? And that's what leads me to conclude, or leads UNICEF to conclude, that indeed we are experiencing a global learning crisis. It's not that children are not attending school, although that still is a challenge in many countries. But when you're thinking globally, the key issue now is enabling all children to actually learn, including the important stage of learning to read and write and basic maths by the age of 10. Cəfər bəy, bilirsinizmi, burada söhbət böhran deyərkən nədən gedir? Bir tərəfdən irəliləyiş də var.
bizim hal-hazırdakı vəziyyət əvvəllər rastlanmadığı bir vəziyyətdir. Yəni uşaqların məktəbə çıxışı getdikcə çoxalır. Yəni getdikcə daha çox sayda uşaqlar məktəbə gedib təhsil ala bilirlər. Digər tərəfdən daha bir müsbət amil qızlarla oğlanlar arasında, yəni məktəbdə təhsil alan qızlarla və oğlanlar arasında artıq o mənfi fərqin aradan götürülməsi, paritetin, bərabərliyin təmin olunmasıdır. Amma söhbət burada tək davamiyyətdən getmir. Halbuki bəzi ölkələrdə davamiyyətlə də bağlı problem var, amma burada keyfiyyətli təhsildən gedir. Yəni nə dərəcədə biz həmin o qızlara və oğlanlara keyfiyyətli təhsil imkanı ilə təmin edirik. Söhbət təhsilin keyfiyyətindən gedir, nəinki kəmiyyətindən gedir. And it's very important to recognize that while that's an average statistic, meaning 2 out of 3 children globally cannot read and understand simple text by the time they are 10, it's very important for us to zero in and recognize that the disparities are increasing, meaning the difference between some children and other children is growing, and that really depends on links to the quality of education that they have access to. Increasingly, we're seeing those children with access to quality education and the challenges that marginalized children are facing without access to quality education, and that divide is growing. Təhsilin keyfiyyəti deyəndə Cəfər bəy, cənab Cenkins bundan öncə də qeyd etdiyi bir məqamı da mən qeyd edim. Həmçinin keyfiyyətli təhsil deyəndə burada oxu ilə yanaşı, yazı və oxu ilə yanaşı, həmçinin də riyazi bacarıqlardan söhbət gedir ilkin mərhələdə və sonraki mərhələlərdə keyfiyyətli təhsildən gedir. Və biz deyəndə ki, orta hesabla 10 yaşına kimi 3 uşaqdan ikisi adi, yəni cümləni oxuya bilmir, onu anlaya bilmir. Digər tərəfdən burada bərabərsizlik keyfiyyətli təhsil təminatındadır. Yəni, bir qism uşaqların keyfiyyətli təhsil imkanları var. Bu zaman digər uşaqların bu keyfiyyətli təhsildən faydalanmaq imkanı yoxdur və bunların arasındakı o məsafə uçurum xarakter alır. And the learning crisis was exacerbated or increased during the time when schools were closed in reaction to the COVID epidemic. And the overall learning crisis was exacerbated, but also the disparities increased, meaning marginalized children were further affected by school closures. And marginalized children are, in general, they share common characteristics. They tend to be girls have been affected more than boys by the learning crisis. Poorer children that learn in a language that their mother tongue is a language that is not offered in the school system. Children living in remote locations. These are common care and children. Very importantly, children affected by crisis, humanitarian crises, whether that be conflict or disasters or other impact of climate change. These are children that these characteristics are increasingly being marginalized, and we're increasingly affected by we're disproportionately affected by the school closures as a result of COVID. Cəfər bəy, bir şey də qeyd edim ki, öyrənmə və təhsil böhranı ilə bağlı digər amillər bu böhranı daha da şiddətli etmişdir. Onların arasında xüsusilə məktəblərin bağlanması ilə nəticələnən COVID-19 alovlanması, COVID-19 pandemiyasını da qeyd edə bilərəm. Bu kimi böhranlar təbii ki, öyrənmə böhranını daha da kəskinləşdirirlər və bərabərsizliyi daha da genişləndirmiş olurlar. Amma tək COVID-19-dan söhbət getmir. Ümumiyyətlə, təcrid olunmuş, yəni daha aciz vəziyyətdə olan uşaqların mövcudluğu, həmçinin də nəticə etibarilə onların müxtəlif kənar təsirlərdən daha da əziyyət çəkməsinə gətirib çıxarır. Misal üçün, qızlar biz bilirik ki, oğlanlardan daha çox böhranlardan əziyyət çəkirlər təhsildə və yaxud da ki, yoxsul ailələrdən olan uşaqlar, ana dil amili nəzərə alaraq və yaxud da ki, ucqar yerlərdə yaşayan uşaqlar və humanitar böhranlardan, yəni istər antropogen amillər olsun, istər təbii fəlakətlər olsun, böhranlar olsun, müharibələr olsun, bunlar uşaqlara xüsusilə ciddi təsir edir.
And this learning crisis, by affecting marginalized children more, it also is a major driver for intergenerational poverty and inequality. What I mean by intergenerational poverty, meaning those children that are not offered a high quality education and therefore cannot move forward and reach their full potential, neither then can their children or their children's children, or et cetera, And so by being marginalized in my own education, then I do not reach my full potential, neither then do my children as I grow up as an adult, and it then results in a vicious cycle of poverty that we trap people in. Cəfər bəy, bilirsinizmi, bunun bir digər bəlası nədir? İş ondadır ki, xüsusilə bu keyfiyyətli təhsilə çıxışı olmayan, təcrid olunmuş uşaqlar. Bunlar keyfiyyətli təhsil almayanda, onların sonradan növbəti nəsillərə, öz övladlarını ötürəcəyi bir miras da olmur. Yəni, onların övladları da, növbəti nəsillər də bundan əziyyət çəkirlər və nəticədə bu mənfi miras, belə deyək, yəni keyfiyyətli təhsilin olmaması bir qapalı tələ kimi, yəni çıxış yolu olmayan qapalı bir dövrə kimi, bir tələ kimi nəsildən nəsilə ötürülür. And I know we're going to speak more about the solutions or what can be done, but let me just summarize as we transition to other questions. To address the learning crisis or to tackle it, UNICEF has worked very, very closely with other partners at the global level and at country level to develop what's called the RAPID framework, R-A-P-I-D. And what that stands for are 5 basic things that can be done by governments and by partners to tackle the learning crisis. And it starts with R for reach. Reach every child and retain them in school. It's very important to proactively reach every child and bridge them back into school for those who are not attending and enable them to attend. 2, assess. A for assess learning levels. We need to understand, and governments need to understand, teachers and schools, what are students actually learning? What are their learning levels? So assessing learning levels. 3, prioritizing teaching the fundamentals. Often curriculums are too comprehensive. Very, very important to focus curriculums to the fundamentals. 4th, increase catch-up learning programs for those children that have fallen behind. Provide them support directly. And 5th, provide overall psychosocial support and well-being support that goes beyond learning, leveraging the school to be a safe place, a place where children feel protected and their comprehensive psychosocial and emotional and mental health needs are met. Cəfər bəy, bilirsinizmi, burada həmçinin bir sualın cavabını yekunlaşdırıram. Çünki təbii ki, siz soruşacaqsınız ki, bu çıxış yolları nədən ibarətdir bu qlobal böhranda və bu mənada UNICEF tərəfdaşları ilə birlikdə RAPID deyilən bir çərçivəni hazırlamışdır. RAPID ingilis dilində özü söz olmaqla yanaşı sürətli mənasını verir. Həmçinin də 5 sözdən ibarət o baş hərflərin toplusudur. Burada söhbət nədən gedir? A hərfi, ingilis dilindəki R hərfi, bu xüsusilə təcrid olunmuş uşaqların əhatələnməsi, onların da təhsilə cəlb olunması və təhsildə qalmasını təmin etməkdən ibarət olan tədbirlərdir. Yəni, hər bir uşağın, həmçinin də və xüsusilə də təcrid olunmuş uşaqların məktəbdə saxlanılması, onların məktəbdə təhsil almaq imkanları ilə təmin olunması, çatımlığın təmin olunmasıdır. E hərfi bu əsas sözündəndir, yəni qiymətləndirmə sözündəndir. Bu müxtəlif səviyyələrdə uşaqların həqiqətən də nəyi və necə öyrəndiyini qiymətləndirməkdir ki, əmin olaq ki, onlar o lazım olan biliyi mənimsəyirlərmi? Ardınca P hərfi prioritizing, yəni burada əsas fundamental məsələlərin prioritetləşdirilməsidir. Çünki kurikulumlar, bilirsiniz, zamanımızda çox həcmlidir. Bəzən bu kurikulum okeanında, dənizində fundamental olan məsələlər yuyulub gedə də bilər. Ona görə onları da prioritetləşdirmək, önəmsəmək önəmlidir. Ardınca I hərfi bu increase catch-up, yəni geridə qalanların
o tələbələr ki, geridə qalırlar və yaxud da ki, onların çıxışları məhduddur təhsil sisteminə, onların bu təhsil sisteminə inteqrasiyasını sürətləndirmək və nəhayət sonuncu, əhəmiyyətcə sonuncu olmayan bu təhlükəsiz bir mühitdə inkişafın təmin olunmasıdır. Yəni, burada tələbələrin psixososial imkanlarının artırılması, burada psixoloji sağlamlığın təmin olunması kimi əsas bünövrə məsələlərdir. Cənab Cenkins, az öncə belə bir suala diqqət çəkdiniz. Biz nə dərəcədə keyfiyyətli təhsil veririk? Bu suala cavab olaraq bir sıra dünya mütəxəssisləri etiraf edirlər ki, təhsil sistemləri uşaqları iflasa uğradır. Belə bir fikrin əsasları nədir? Yəni, niyə belə qənaətə gəlinib ki, təhsil sistemləri uşaqları iflasa uğradır? Ümumiyyətlə, təhsil sistemləri bütün dünyada şagirdləri necə daha yaxşı dəstəkləyə bilərlər? Mr. Jenkins, in your statement just now, you mentioned about the importance of the quality education. Having that said, a number of world experts, they admit that the education system are failing children, ultimately. So what is the basis of this idea? And generally speaking, how can education better support students around the world? National education systems need to ensure that all children, particularly girls, go to school and stay in school. This includes by promoting the value of learning, providing incentives or addressing barriers to school attendance to understand why some children are not attending, but enabling them to attend, addressing those barriers, including with incentives and social protection support. Also need to address gender stereotypes regarding access to education, recognizing that particularly as in older age groups, girls are often marginalized and face specific barriers that need to be addressed. Cəfər bəy, sualınıza cavab olaraq bilirsinizmi, xüsusilə milli təhsil sistemləri qeyd etməliyəm ki, onlar bütün uşaqların məktəbə getməsini və təhsildən kənar qalmamasını, təhsildə qalmalarına şərait yaratmalıdırlar. Buna əmin olmalılar və xüsusilə qızlar. Çünki biz görürük ki, qızlar çox zaman təhsildən kənar qalırlar və əgər uşaqlar və yaxud da ki, qızlar təhsildən kənar qalırlarsa, bunun köklü səbəblərini araşdırıb müəyyən etmək lazımdır və bu mənada bütün dəstəyi, psixososial dəstəyi də əsirgəməmək lazımdır, təmin etmək lazımdır. Çünki etiraf edər ki, cəmiyyətdə gender stereotipləri də vardır və bəzən bu gender stereotiplərinə görə də qızlar təhsildən kənar qalırlar. We also, in UNICEF, we promote the quality of education that is appropriate for each child within the school. And so back to this important point of understanding the barriers that girls face in attending, we also understand that girls, and the data is very clear, girls face barriers within schools. And one issue is the importance of promoting girls' engagement in STEM, meaning science, technology, engineering, and math. And it's important that education systems address barriers to enable girls to pursue studying in STEM, but also future careers in STEM. Cəfər bəy, həmçinin də biz UNICEF olaraq çalışırıq ki, keyfiyyətli təhsil məsələlərini və prinsiplərini hər yerdə təşviq və təbliğ edək bütün uşaqlar üçün və həmçinin də məktəb daxilində. Çünki ölkə səviyyəsindəki tədbirlərlə yanaşı, həmçinin də məktəb daxilində də keyfiyyətli təhsilin təmin olunması, təbliğ və təşviq olunması önəmlidir. Bu mənada maneələrin aradan qaldırılması da çox vacibdir. Qızlarla bağlı mən qeyd etmək istərdim ki, biz UNICEF olaraq çalışırıq ki, qızların STEM daxilində, STEM bilirsiniz, bu ingilis dilində Science, Technology, Engineering, Math'dir, yəni elm, texnologiya, mühəndislik və riyaziyyatdır. Bax, bu fənlər daxilində də, bu istiqamətdə də qızların iştirakını təmin edək. Let me also raise a very important issue, which is children need to start school, which is often called school ready. It means that as they enter their first day of their first classroom when they're 5 or 6 years old, they need to be
ready for school. And the best way to enable a child to be ready for school is to enable them to have access to early childhood education, meaning when they're 3 or 4 years old, 1 year of pre-primary education is the greatest investment actually in terms of return on investment in education, is to ensure younger children have access to 1 year of pre-primary education. That enables them to start school ready. Həmçinin də Cəfər bəy, çox vacibdir ki, uşaqlar təhsilə başlayarkən, məktəbə gedərkən belə bir anlayış var ki, uşağın məktəbə hazırlıqlığı, yəni uşaq təhsilə, uşaq məktəbə hazırdırmı? Əslində uşağın məktəbə o 5-6 yaşında hazır olması üçün çox vacibdir ki, elə erkən yaşlarından, yəni 3-4 yaşından o artıq məktəbə hazırlaşmağa başlasın. Yəni burada edilən yatırımların, onların rentabelliyi çox yüksəkdir. Yəni 3-4 yaşında uşağa qoyulan sərmayə, ayrılan resurslar, yaradılan şərait sonradan çox böyük bəhrə verir və çox vacibdir ki, ən azından ibtidai təhsildən 1 il öncə uşaqların belə hazırlıq imkanları olsun. By enabling children to be school ready, by enabling access to early childhood education for 1 year, that puts them on a positive trajectory throughout their learning journey. By starting strong, you have a greater chance to continue strong and be successful throughout your entire schooling. And that's particularly the case back to economically disadvantaged or poor children and families and other marginalized groups. They benefit disproportionately positively from enabling access to early childhood education. So this is also a very concrete way of addressing the issue of growing disparities that I referred to before. Bundan öncə qeyd etdiyim artan bərabərsizliklə bağlı çox vacib həll yollarından biri nədir? Vacib yollardan biri odur ki, təhsil üçün, bütün uşaqlar üçün, xüsusilə təcrid olunmuş və iqtisadi cəhətdən imkansız ailələrin və imkanı zəif olan ailələrin uşaqları üçün bu münbit şəraitin yaradılması ki, paritet qorunsun. Çünki nəticə etibarilə biz iqtisadi təsirdən danışırıq. Yəni, bunların bir vətəndaş kimi sonradan bütöv formalaşması üçün xüsusilə təcrid olunmuş, yoxsul, az imkanlı, aciz, belə deyək ki, ailələrdən orada mövcud olan o disproporsional imkanları aradan qaldırmaq lazımdır ki, onlar da prosesdən kənar qalmasın. Education systems should also meet children where they are in their learning. Every child is on a unique learning journey, and it's critical that education systems meet every child where they are at the time where they're there and the level of learning. This is also particularly important for children with disabilities. Education systems must provide inclusive and supportive environments for children with disabilities to access learning and enable them to also realize their full potential, including mainstreaming children with disabilities in preschools and throughout formal school. Həmçinin Cəfər bəy, çox vacibdir ki, təhsil sistemi uşaqlar üçün onların təhsil səyahətində, yəni öyrənmə yolunda daim onların yanında olsun. Hansı səviyyədə olmasından asılı olmayaraq təhsil sistemi uşaq yönümlü olmalıdır. Və xüsusilə əlilliyi olan uşaqlar, xüsusilə sağlamlıq imkanları məhdud olan uşaqlar üçün inklüziv bir təhsil mühitinin, çatımlı imkanların yaradılması və həmçinin də əlilliyi olan uşaqlara, sağlamlıq imkanları məhdud olan uşaqların ümumi təhsil sisteminə inteqrasiyasının, ora qatılmasının, iştirakının təmin olunması ən vacib məsələlərdəndir. Hopefully these are the key characteristics. I've been clear on the key characteristics of what makes up a good school system and what indeed will enable all children to realize their full potential. Yəni, bütün bu dediklərim uşaqların tam potensialının gerçəkləşdirilməsi və yaxşı məktəb mühitinin yaradılmasının əsas xarakterik cəhətləridir, amilləridir.
Cənab Cenkins, təşəkkür edirik ətraflı məlumatlar üçün. Siz həmmərifə olduğunuz məqalələrdə təhsildə uğurun müəllim və şagird arasındakı keyfiyyətli qarşılıqlı əlaqədən asılı olduğunu qeyd etmisiniz. Sinifdə bu mübadiləni qurmaq və təkmilləşdirmək üçün təklifləriniz nədir? Thank you very much, Mr. Jenkins, for your informative responses. In the articles you co-authored, you mentioned that success in education depends on the quality interaction between teacher and student. So what are your suggestions for building and improving this exchange in the classroom? Indeed, it does. The quality interaction or the quality of the relationship and interaction between teachers and students is absolutely a primary indicator to the quality of the overall education system and the potential for children to be successful in school. Həqiqətən belədir, Cəfər bəy. Mən sizə deyim ki, müəllim heyəti ilə tələbə heyəti, müəllimlə tələbə arasında olan o qarşılıqlı əlaqənin keyfiyyəti sonradan bütövlüklə bütün öyrənmə və təhsil prosesinə ağuşuna alan, ona təsir edən çox vacib bir indikator, göstəricidir. When teachers need to be sufficiently supported, that means remunerated sufficiently, but also provided the tools and the wherewithal and ongoing support for them to be successful. And that indeed is a challenge in many countries around the world. Amma eyni zamanda da, Cəfər bəy, qeyd etməliyəm ki, müəllimlərə də dəstəyə ehtiyac var. Müəllimlər bir tərəfdən lazımınca məvacib almalıdırlar, digər tərəfdən onların tədris boyunca, yəni karyeraları və fəaliyyətləri boyunca yanlarında mütləq olaraq köməkçi vasitələr, alətlər olmalıdır ki, tədris prosesində həmin alətlərdən istifadə etsinlər. This includes the academic skills that require to teach effectively manage the content of the curriculum, but also, importantly, the social and gender sensitivity skills and being able to nurture a care and nurturing relationship in the classroom that enables all children to feel safe and engaged. So it's not only what is taught and understanding the content, but how is very important as well. Cəfər bəy, bilirsinizmi, həmçinin də digər tərəfdən müəllimlərin akademik bacarıqları da, yəni effektiv, təsirli tədris etmə bacarıqları da olmalıdır. Digər tərəfdən onlar kurikulumun məzmununu da idarə etməyi bacarmalıdırlar. Həmçinin bunlarla yanaşı gender baxımından həssas davranmalıdırlar. Sosial bacarıqları olmalıdır. Onlar münasibətləri düzgün şəkildə məcraya salmalıdırlar. Bu münasibətləri qurmağı, bəsləmələri bacarmalıdırlar. Təhlükəsiz və eyni zamanda da iştirak yönümlü bir mühit yaratmalıdırlar. Odur ki, bax, bütün bu cəhətlərin formalaşması üçün də müəllimlərə dəstək lazımdır. Yəni, burada nəyin deyil, həmçinin də necə tədris olunması vacibdir. Effective teachers and effective classrooms more generally are those that promote an engaging learning environment that is interactive, it's participatory, and it's activity-based. And we see that around the world, those teachers that are supported to enable such a pedagogical practices or such a way of interacting with students are those education systems that are more effective. Yəni, Cəfər bəy, effektiv tədris çox vacibdir. Effektiv tədris və üstəgəl effektiv şəkildə sinifdəki o mühitin formalaşması məhz iştirak xarakterli bir mühit yaratmalıdır. Yəni, sinifin, tələbələrin, şagirdlərin iştirakını təmin etməlidir. Fəaliyyət əsasında olmalıdır. Qarşılıqlı işbirliyi əsasında olmalıdır. Məhz bütün bax, bu bacarıqları mənimsəyən və sərgiləyən müəllimlərin olan o ölkələrdə biz o pedaqoji cəhətdən, yəni bax, bu təcrübələrin formalaşdığı ölkələrdə biz təhsil və öyrənmə sisteminin nə dərəcədə faydalı olduğunun şahidiyik. It's also critical, and I've mentioned a few times so far in our conversation, that teachers reach children, each individual child, at their learning level, teaching at the right level. Often children at the same age, some can be still trying to understand and learn their letters, others words, other sentences, others can write full paragraphs, all at the same age in the same classroom.
And so it's critical that teachers have the skills, but also the support to reach each child at their learning level and enable that child to continue along their learning journey at that level. Həmçinin də söhbətimiz əsnasında mən dəfələrlə bu məqamı vurğuladım ki, çox vacibdir ki, uşaqların təhsil prosesi boyunca onlar özlərini tək hiss etməsinlər, daim onların yanında, təhsil sistemi onların yanında olsun və müəllimlər də daim uşaqların yanında olsun. Çünki bilirsinizmi, uşaqların öyrənmə səviyyəsi, öyrənmə tərzi, onların imkanları və bacarıqları fərqlənir. Bəzən görürsən ki, bir uşaq hərflərlə çətinlik çəkir. Bu zaman digər uşaq artıq sözləri mənimsəyir, amma digər uşaq artıq cümlənin mənasını anlayır və daha bir uşaq isə paragrafları oxuyur rahat şəkildə. Odur ki, hər bir uşağa fərdi yanaşma olmalıdır və bu yanaşmanı sərgiləmək üçün, praktiki cəhətdən tətbiq etmək üçün müəllimlərin həm bacarıqları olmalıdır, həmçinin də bu bacarıqlarla yanaşı müəllimlərin dəstəyi olmalıdır. So in summary, my suggestions for improving classroom practices are enabling teachers to be sufficiently trained and supported and remunerated, enabling them to interact with students and create a positive interactive learning environment, enable them to reach comprehensive needs of the child from their academic needs, but also their psychosocial needs, mental health, and a sense of protection. And also critically important is to enable teaching to meet each child at their learning level. Sualınıza cavabın yekununda xülasə olaraq qeyd etmək istərdim ki, sinif öyrənmə mühitinin, şəraitinin yaxşılaşdırılması üçün çox vacib olan müəllim amilidir. Müəllim üçün, yenə də qeyd etdiyim kimi, dəstək olmalıdır, müəllimin lazımınca məvacibi təmin olunmalıdır, yəni onun maliyyə dəstəyi təmin olunmalıdır, təlimi olmalıdır, müəllim lazımı alətlərlə təmin olunmalıdır ki, lazım olan o müsbət, pozitiv öyrənmə mühitini təmin etsin və eyni zamanda da şagirdlərin ətraflı ehtiyacları qarşılansın, çünki uşaqların, şagirdlərin akademik ehtiyaclarına yanaşı həmçində psixososial ehtiyacları vardır, onlar özünü güvənli və təhlükəsiz bir mühitdə hiss etməlidirlər. Hörmətli izləyicilər, yeri gəlmişkən daha çox insanın faydalanması üçün Yeni Çağırışlar proqramını öz həmkarlarınızla paylaşmağı zəhmət olmasa unutmayın. Cənab Cenkins, proqramın başlanğıcında qeyd etdiniz ki, sizin ananız da müəllim olub və bu baxımdan sizin müəllim ehtiyaclarını daha yaxşı başa düşdüyünüz qənaətinə gəlmək olar. Siz təhsili təkmilləşdirməyin yollarından bəhs edərkən müəllimlərin səlahiyyətini və motivasiyasının artırılmasına diqqət çəkmişsiniz. Müəllimlərin səlahiyyəti və motivasiyası necə inkişaf etdirilə bilər? Daha nələrə əlavə etmək istərdiniz? Mr. Jenkins, thank you for very engaging, very interesting responses. In the beginning of our conversation, you mentioned about your parents, specifically your mother being a teacher. So I believe that was value added in positioning you to better understand the sense and value of a teacher, the need for the teacher. So just to follow up, when talking about the ways to improve education, you also paid attention to increasing the authority and motivation of teachers. So, Mr. Jenkins, what would you recommend to develop the authority and motivation of teachers? Well, it's very important that we all, as parents, those of community leaders, governments, and those of us working at the global level need to recognize teachers are absolutely critical drivers of a student's learning. Currently, globally, in many education systems, teachers are not sufficiently supported. So it has to begin with a recognition of what a central role teachers play in a child's learning journey and overall in society as a whole. Tamamilə doğrudur Cəfər bəy, çünki müəllimlər hər bir uşağın öyrənmə yolunda və ümumiyyətlə cəmiyyətin inkişaf yolunda mərkəzi rola sahibdirlər və biz istər valideyn olaraq, istər icma rəhbərləri olaraq, istər vəzifədə və təhsil sistemində müəyyən rola sahib olan insanlar olaraq mütləq olaraq müəllimin mərkəzi rolunu tanımalı və onu dəstəkləmək. Çünki müəllim həlledici amildir, həlledici qüvvədir. Bu təhsil sisteminin uğurla təşəkkül tapması üçün və hər tərəfli şəkildə dəstəklənməlidir.
When teachers are sufficiently supported and empowered and able to be well prepared, indeed, they can be the driver for the transformation that education systems are undertaking at the moment. Və Cəfər bəy, bir də şey də qeyd edeyim ki, hal-hazırda təhsil sistemində transformasiya baş verir və əgər müəllim lazımınca dəstək alsa, lazımınca səlahiyyətləndirilsə və lazımınca dəstəklə yanaşı təlim görsə, öz bacarıqlarını artıra bilsə, o zaman da bu transformasiya prosesində itkin düşməyəcəkdir və bu prosesə öz əlavə dəyərini qatacaqdır. And we need to collectively, UNICEF working closely with partners and governments and around the world, need to ensure that, for one, we need to promote teachers' well-being. Two, we need to ensure adequate and positive working conditions. Three, we need to ensure high-quality teacher professional development and professional opportunities so teachers can continue to be on their own professional journey. And ultimately now, increasingly, we need to ensure that they have the latest skills and tools, including technology, digital schools and digital tools, to enable them to also, in a sense, maximize their potential to enable children to have the best learning environment possible. Və həmçinin də qeyd etmək istərdim ki, xüsusilə UNICEF tərəfdaşlarla, hökumətlə birlikdə, müxtəlif dövlətlərin hökumətlərlə birlikdə çalışır ki, məhz müəllimlərə olan dəstəyi təbliğ və təşviq etsin, müəllimlər tam mənada lazımı dəstəyi görsünlər. İstər onların rifahı olsun, güzəranı olsun, istər onların iş şəraitinin adekvat şəkildə təşkil olunması, istərsə onların peşə inkişafı, təlimlənmə baxımından, ixtisas artırma baxımından imkanlarla təmin olunmasıdır. Çünki müəllim də yol qət edir. Bir nə qədər tələbə təhsil yolunun yolçusudursa, müəllim də bir o qədər tədris yolunun yolçusudur. Bu yolda səylərini göstərir və nəhayət dördüncü bir şey də qeyd edim. Bu da son xüsusilə baş verən dəyişikliklər, rəqəmsal sahədə baş verən texnoloji dəyişiklikləri nəzərə alaraq müəllim bu texnoloji imkanlardan, rəqəmsal alətlərdən də istifadə etməlidir ki, onun yaratdığı müsbət təsir maksimum olsun. Cənab Cenkins, siz lazımınca səlahiyyət ifadəsini işlətdiniz. Biraz buna aydınlıq gətirə bilərikmi? Yəni, müəllim lazımınca səlahiyyət dedikdə nə nəzərdə tutulur? Mr. Jenkins, when you say the teachers must be appropriately authorized, they have to be empowered, what do you specifically imply? Well, I think it's important that teachers are sufficiently supported. Again, they have the tools to deliver the curriculum and to engage with students as we've described. And I think because it's important for a teacher to reach each child where they are in their learning, but also in each context, they need to be able to make those decisions within the classroom on how effectively the curriculum can be delivered to enable each child to be successful. Cəfər bəy, iş ondadır ki, müəllimin gərək kifayət qədər səlahiyyəti olsun ki, o kurikulum əsasında məktəbdə, sinifdə lazımi qərarlar versin. Effektiv şəkildə tədris etmək üçün, təsirli və səmərəli şəkildə tədris etmək üçün, hər bir uşağı əhatə etmək üçün, heç kimin kənarda qalmaması üçün öyrənmə prosesindən, həmçinin də sinifdə təhlükəsiz bir mühit yaratmaq üçün, müxtəlif alətlərdən faydalanmaq üçün müəllimdə gərək o səlahiyyət də olsun ki, o kurikulum çərçivəsində müəyyən düzəlişlər, müəyyən yeniliklər, müəyyən addımlar ata bilsin. Cənab Cenkins, UNICEF-in tədqiqatı uşaqların psixoloji sağlamlığının və rifahının yaşlaşdırılmasının vacibliyini də vurğulayır. Müəllimlər, şagirdlərin rifahını, onların psixoloji sağlamlığını necə daha yaxşı dəstəkləyə bilərlər? Thank you, Mr. Cenkins. UNICEF's research highlights the importance of improving children's psychological, mental health and well-being. So how do you think can teachers better support students' well-being and mental health? It's an absolutely critical issue. And that was one of the things I think that we all meaning parents,
community leaders, school administrators around the world recognize the importance that schools play in a child's psychological health and well-being when schools were closed in response to COVID-19. Not only did it have an impact on children's learning, but we saw also, and a lot of data is clearly evidence of the impact school closures have on children's not only learning, but also on their psychological health and well-being. So with this appreciation, increasingly we need to invest in ensuring that schools also not only promote learning, but promote positive psychological health and well-being. Qeyd etdiyiniz məsələ, Cəfər bəy, çox kritik əhəmiyyətə sahibdir. Bu, mən deyərdim ki, həll edici məsələlərdən biridir. COVID-19 pandemiyası zamanı, məktəblərin bağlanması zamanı biz bu pandemiyanın tək öyrənmə nəticələrinə, öyrənmə səviyyəsinə necə mənfi təsir etdiyinin şahidi olub qalmadıq. Bununla yanaşı biz bunun məhz psixososial təsirinin də şahidi olduq uşaqlar üzərində COVID-19-un məktəblərin bağlanmasının. Odur ki, burada öyrənmə prosesi ilə yanaşı bu kimi məsələlər, bu kimi böhranlar, həmçinin də şagirdlərin psixi sağlamlığının, psixososial sağlamlığının, onların rifahına da təsirinin şahidi olmuş oluruq. Bu, olduqca önəmli amildir, bunu nəzərə almaq lazımdır. And we see that the importance of school-based mental health and support services for children and adolescents. We see around the world how it helps them, it protects them from harmful effects of crisis and adversity, but also boosts their resilience and also improves their learning. Biz dünyanın müxtəlif yerlərində bunun şahidi oluruq ki, məktəb əsaslı, yəni təməli məktəbdə olan, məktəb şəraitində həmçinin uşaqlara göstərilən psixoloji xidmətlər, onların psixososial sağlamlığının təmin olunması üçün görülən xidmətlərin çox müsbət təsiri var. Həm böhranın təsirlərinin öhdəsindən gəlmək üçün, yəni onun uşaqlar üzərində olan təsirinin aradan qaldırılması, yumşaldılması üçün. Həmçinin də ümumiyyətlə onların davamiyyətinin və öyrənmə göstəricilərinin artırılması üçün. And linked to this is the fact that far too many girls and boys around the world continue to experience violence in and around schools. And UNICEF continues to promote and support the integration of child safeguarding mechanisms and capacities into the education system and process. And that includes a recognition that teachers and school management play a very unique role in preventing, but also identifying and responding to all forms of violence that children face. Tüm bunlarla yanaşı həmçinin Cəfər bəy, biz nəyin şahidi oluruq? Çox sayda məktəbli olanlar və qızlar məktəbin daxilində və məktəb hüdudlarından kənarda da şiddətlə üzləşirlər və biz UNICEF olaraq çalışırıq elə edək ki, uşaqların müdafiəsi mexanizmləri, o uşaqların qorunması üçün olan mexanizmlər təhsil sisteminə tam mənada inteqrasiya olunsun və burada istər müəllim heyəti olsun, istər həmçinin də təhsil sahəsində çalışanlar və təhsil inzibatçıları olsun, onlar bütün bu prosesdə bu zorakılığın, bu şiddətin önlənməsində, yəni onun profilaktikasında, həmçinin də onun aradan qaldırılmasında da iştirak etsinlər, lazımi tədbirlər görsünlər. Cənab Cenkins, çox sağ olun. Ən təcric olunmuş uşaqların gələcəyin daha yaxşı təhsil verəni, liderləri və müəllimləri olmasına necə kömək edə bilərik? Thank you, Mr. Cenkins, for sharing UNICEF's experience. And how do you think can we help the most marginalized children to become the leaders and teachers of tomorrow? Well, let me again come back to the very important role that early childhood education, that means at least 1 year of organized learning before children start school at the age of 4 or 5, enabling them to start learning in an early childhood education center, how important that is. Cəfər bəy, sualınıza cavab vermədən öncə bir daha səsləndirdiyim fikrə qayıtmaq istərdim.
uşaqların məktəbə qədər olan o təhsil, yəni məktəbə hazırlıq mərhələsində 4-5 yaşında, 4-5 yaşına hələ çatmamış, ən azından bir il məktəbə qədər o mərhələdə hazırlıqda iştirak etməsi, o mərhələdə onların təhsil alması, hazırlıq görməsi olduqca önəmlidir. Enabling every child to have access to early childhood education results in them being put on a positive trajectory as they enter school and throughout their school life. It's the greatest return on investment in the education sector is enabling all children to have access to early childhood education. Erkən yaşlarda uşaqların təhsil imkanlarının təmin olunması sonradan bütün təhsil trayektoriyasında, yəni onların bütün o təhsil marşrutunda, yolunda, məsafəsində, onların bu təhsil səfərində, həyat səfərində çox müsbət təsir əmələ gətirir. Və mən sizə deyim ki, bu mərhələdə sərf olunan resursların rentabelliyi, yəni onların geri qayıtma əmsalı ən yüksək əmsaldır. And then there's the very important issue of skills, enabling children during their learning journey to acquire the skills that they need to be successful as they transition from the skill to work or learning to work transition. Millions of children and young people are not currently around the world are not currently developing the skills they need to make that transition into work and break out of poverty. Və bir şey də mən qeyd edim sizə, Cəfər bəy, bu da birbaşa olaraq uşaqların sonradan iş fəaliyyətlərində tətbiq edə biləcəyi o bacarıqlara yiyələnməsidir. Yəni, uşaqlar üçün biz öyrənmə və təhsil mühiti yaradarkən mütləq perspektivi düşünməliyik. Onlarda o bacarıqları formalaşdırmalıyıq, o biliyi verməliyik ki, onlar sonradan onu öz iş fəaliyyətlərində tətbiq etsinlər. Milyonlarla uşaqlar təəssüf ki, o bacarıqlardan kənar qalırlar və təbii ki, uşaqların sonradan həyatları boyunca tətbiq edilməsi lazım olan o iş bacarıqlarına yiyələnməməsi, bu həmçində yoxsulluq deməkdir. Çünki onlar o keyfiyyətli bacarıqlara yiyələnmirlər və əmək bazarında lazımsız olurlar. And the skills I'm referring to are the foundational skills that we've already talked about, reading, writing, math, but also transferable skills, or sometimes called 21st century skills, problem solving, communication, interacting with others, etc. They're transferable because they're appropriate and necessary regardless of which job that a child or transitions into in adulthood. So we have foundational skills, transferable skills, digital skills, critically important today and will increasingly be so. Also, job-specific skills and green skills. All of these buckets of skills children need to be enabled to acquire as they throughout their learning journey to enable them to successfully transition to adulthood. Uşaqların sonradan uğurla böyük həyatına qədəm qoyması üçün, böyük həyatı ki, orada bir digər bacarıqlarla yanaşı həmçinin də iş bacarıqları, yəni əmək bacarıqları da tələb olunur. O bacarıqlara yiyələnmək üçün təməl bacarıqlarla yanaşı ki, mən onları qeyd etdim, yəni oxu, yazı və həmçinin də riyaziyyat bacarıqlarla, təməl bacarıqlarla yanaşı həmçinin də ötürülə bilən və yaxud da ki, onun bir digər adı 21-ci əsr bacarıqlarıdır. Ki, bunlar arasında problemləri həll etməkdir, kritik düşüncədir, eyni zamanda kommunikasiyadır, digər şəxslərlə qarşılıqlı əlaqənin yaradılması və s. və ilaxirdir. Bu bacarıqlarla hələ yanı sıra, bunlarla da yanaşı, həmçinin də rəqəmsal bacarıqlar artıq gündəmdədir. Artıq bunlar da aktualdır. Rəqəmsal bacarıqları da yiyələnməlidirlər. Bununla yanaşı hələ konkret ixtisas sahəsində olan bacarıqlardır. Yəni seçəcəkləri peşə və üzrə, yəni bu istiqamətdə də bacarıqlara yiyələnməlidirlər. Bunlardan ziyadə, bunlardan əlavə hələ yaşıl bacarıqlar da, yaşıl iqtisadiyyat bildiyiniz kimi gündəmdədir. Və bu yaşıl bacarıqları da yiyələnməlidirlər. Yəni bütün bu spektrdə olan bacarıqları biz uşaqlara çatımlı etməliyik ki, onlar onlara yiyələnsinlər və gələcəkdə oyundan kənar qalmasınlar, yəni həyatdan kənar qalmasınlar.
Çox vacib çağırışlarınız üçün dərin təşəkkürümüzü bildiririk, cənab Cenkins. Sizin də qeyd etdiyiniz kimi, uşaqların təhsil hüququna fəlakətlər və digər böhranlar mənfi təsir edir, onların təhsil hüququnu təhlükə altında qoyur. Təhsil fövqəladə hallara necə daha yaxşı hazır ola bilər? Nə əlavə etmək istərdiniz? Thank you so much, Mr. Jenkins, for your insightful, very interesting ideas. By the way, children's right to education is adversely affected, as you mentioned, by disasters, by shocks, by other crises, and putting their right to education at risk. So how can education be better prepared in terms of resilience for emergencies? Well, the scale of this challenge is phenomenal. We have 1 billion children currently living in countries with extreme vulnerability to the impacts of climate change. Cəfər bəy, baxın, yəni bunun miqyası olduqca böyükdür. Yəni zamanımızda təsəvvür edin ki, bu fenomenal bir miqyas alıbdır. 1 milyard uşaq iqlim dəyişikliyinin yaratdığı o çox kəskin bir şəraitdə yaşamaqdadırlar. Yəni iqlim dəyişikliyinin yaratdığı o ölkələrdə yaşamaqdadırlar. Every year, 40 million children around the world have their education disrupted because of disasters that have been exacerbated by climate change. And this number continues to increase, meaning the trend is very, very worrying on the impact climate change is having on children's learning. Daha bir statistik rəqəmi diqqətinizə çatdırım. Müxtəlif səpkili təbii fəlakətlər nəticəsində hər il 40 milyon uşağın təhsili yarımçıq qalır. Və bu tendensiya, bu təmayül iqlim dəyişikliyi hadisələrinə görə, yəni iqlim dəyişikliyi nəticəsində yaranan təbii fəlakət hadisələrinin artması səbəbindən bu proses daha da şiddətlənir. Yəni daha da çox sayda ölkələr bunun təsirinə məruz qalır və daha da çox uşağın təhsili yarımçıq qalır. So therefore, action is needed to climate-proof, if you like, education systems, education sector, but also to provide children with the climate education and the green skills I mentioned before. These are critical elements as we continue in the world to adapt and prepare for the effects of climate change. Odur ki, iqlim dəyişikliyinin təsirlərinə hazır olmaq üçün bir tərəfdən təhsil sistemi özü iqlim dəyişikliyinə əsaslanan, iqlim dəyişikliyi məlumatlarına əsaslanan bir təhsil sisteminə çevrilməlidir. Digər tərəfdən isə biz uşaqlara bu bacarıqları aşılamalıyıq. Yəni söhbət məhz yaşıl, bundan öncə qeyd etdiyim kimi, o yaşıl bacarıqlardan gedir. İqlim dəyişikliyi ilə bağlı olan, ətraf mühitlə bağlı olan o kritik bacarıqlardan gedir ki, uşaqlar indidən o bacarıqlara yiyələnməlidirlər ki, sonradan iqlim dəyişikliyinin yaratdığı təsirlərə hazır olsunlar. In summary, climate change needs to be incorporated into the curriculum, into what happens in the classroom and enables children to learn about climate change and what they can do. 2, schools need to be made more resilient to the impact of climate change. And 3, schools can be a platform to enable children to act at the community level, but also at the national and global level, to become involved in this discussion, to engage in it, and to work all together collectively to address climate change. Odur ki, Cəfər bəy, mən yekunlaşdırım cavabımı. Mən düşünürəm ki, iqlim dəyişikliyi ilə bağlı olaraq, mütləq olaraq kurikulumda bu məsələlər öz əksini tapmalıdır. Yəni, kurikulum iqlim dəyişikliyi problemini özündə ihtiva etməlidir. İkinci, məktəblər iqlim dəyişikliyinə qarşı məktəblərdə müəyyən bir dayanıqlılıq, müəyyən bir müqavimət bacarığı formalaşmalıdır və həmçinin də uşaqlar bu sahədə biliklə təmin olunmalıdırlar. Uşaqlar bu sahədə təlim görməlidirlər. Və eyni zamanda da mən düşünürəm ki, məktəb özü bir iqlim dəyişikliyinə cavab platformasına çevrilməlidir. Həm icma səviyyəsində, həm qonşuluq icma səviyyəsində, həmçində milli və hətta daha geniş qlobal miqyasda məktəb iqlim dəyişikliklərinə reaksiya baxımından bir platformaya çevrilməlidir. Cənab Cenkins, çox sağ olun. Bir daha dəyərli fikirləriniz üçün sizə minnətdarlığımızı bildiririk. Əgər siz yeni bir məktəb yaratsaydınız, bu məktəbin digərlərindən əsas fərqi nə olardı?
Mr. Jenkins, thank you so much for very interesting questions, which are leading us to the next question. If you were to create yourself a new school, what would be the main difference between this school and the current schools? Well, a new school would be skill-based. It's back to what we were talking about before, enable children to learn the skills that they require to be successful in adulthood. It would be dynamic and engaging. It would be holistic, meaning it would meet the needs of children beyond just their learning, but psychosocial, mental health needs, etc. And it would be inclusive. It would enable all children, marginalized, advantaged, and otherwise, to participate and learn to their full potential. Bu məktəb, mənim yazacağım məktəb birinci bacarıqlar əsasında məktəb olacaqdı və həmçinin də orada, həmin məktəbdə uşaqların ehtiyac duyduğu və sonradan onların böyüyərkən, böyüklük həddi bulluq çağında onlara lazım olacaq bacarıqlar uşaqlara aşılanardı və eyni zamanda da qeyd etmək istərdim ki, bu məktəb dinamik və iştirak yönümlü bir məktəb olacaqdı. Qarşılıqlı əlaqə, qarşılıqlı iştirakla xarakterizə olunacaqdı. Bununla yanaşı məktəb kompleksli bir məktəb olacaqdı. Nə mənada? Uşaqların bütün ehtiyacları, onların psixososial ehtiyacları, akademik ehtiyacları, fiziki ehtiyacları, onların əminaman bir mühitdə formalaşması üçün olan ehtiyaclar hamısı nəzərə alınacaqdı və nəhayət sonuncu, amma əhəmiyyətcə sonuncu olmayan bu da inklüziv bir şəraitin yaranması. Yəni məktəblər bütün uşaqlar üçün, istər təcrid olunmuş, aciz və yaxud da ki, aşağı təminatlı ailələr olsun, istər sağlamlıq imkanları məhdud olan uşaqlar üçün çatımlı olacaqdı, inklüziv olacaqdı. İnşallah belə bir məktəbdə təhsil almaq uşaqlara nəsib olar. Və təhsil sahəsindəki qlobal təcrübənizə əsaslanaraq təhsil sahəsində çalışan şəxslərə sadəcə bir məsləhət versəydiniz, bu nə olardı, cənab Cenkins? Inshallah, such school will become a reality and the children will have access to that school. And based on your global experience, Mr. Jenkins, in education, if you could give just one piece of advice to those working in education, what would it be? It would be to recognize each child's needs are unique, both their learning needs, but also their broader psychosocial mental health needs, etc. And education system, schools need to meet each child where they are and meet their comprehensive needs to enable them to realize their full potential. Mən belə deyərdim, Cəfər bəy, ilk öncə hər bir uşağın bənzərsiz olduğunu nəzərə almaq, bu tövsiyə, həmçinin də onların öyrənmə, akademik ehtiyaclarına yanaşı, onların psixososial ehtiyaclarını da, yəni onların rifahı üçün lazım olan ehtiyacları da nəzərə almaq və uşaqlar olan yerdə olmaq, yəni hər bir uşağın yanında olmaq, onların ehtiyaclarına, onların öyrənmə səviyyəsinə, bacarıqlarına görə və bu sistemin mümkün qədər ətraflı olması vacibdir. Cənab Cenkins, proqramımızın yekun sualını, ənənəvi sualını səsləndirmədən öncə bir məsələyə aydınlıq gətirmənizi xahiş edəcəm. Çünki bugünkü proqramımızda tez istifadə edilən ifadələrdən biri də keyfiyyətli təhsil sözü oldu və keyfiyyətli təhsil dedikdə sizcə ortaq qənaət nə olmalıdır? Mr. Jenkins, before I switch to very last but not least questions, traditional questions of our program, I would like to bring clarity over one expression that you often use in your statements, that is quality education. So what do you specifically imply the quality education? What does it comprise when we say quality education? Quality education means every child acquires the skills that would enable them to realize their full potential across the full range of skills, but also their holistic needs, including mental health, psychosocial support, etc. That's a quality education. Cəfər bəy, mən deyəndə ki, keyfiyyət, təhsildə keyfiyyət və yaxud da ki, keyfiyyətli təhsil, burada söhbət hər bir uşağın bütün potensialının gerçəkləşdirilməsidir. İstər təməl, istər əlavə lazım olan o sadaladığım o bacarıqlar, o 4 qrup sadalanmışdım. O bacarıqların təmin olunmasıdır və bu zaman bütün uşaqların ehtiyaclarının nəzərə alınması. Bax, əgər elə bir mühit, elə bir təhsil mühiti formalaşarsa, bu keyfiyyətli təhsildir. Cənab Cenkins, təhsildəki yeni çağırışları 8 güşəli ulduza bənzətsək, bu çağırışlar nələrdən ibarət olar sizcə?
Thank you, Mr. Jenkins. If you compare the new challenges in education to an 8-pointed star, what will those challenges be? So 8 challenges under the overall to ensure every child learns and reaches the most, and including the most marginalized and vulnerable children with learning opportunities. So that's the number one key. Every child around the world must have access to quality learning, including the most marginalized children. That are, again, those are the children that tend to be girls at older ages, need extra support, and we need to bridge back and enable them to learn to their full potential. Also, children learning in hard to reach areas, children affected by conflict and natural disasters, children, the poor children. These are children that we need to focus on. So with that overall goal, let me summarize the 8 points. Gəlin mən belə deyim, mən bu 8 deyəcəyim amili və yaxud da ki 8 sadalayacağım o məsələni bir çətir altında toplamaq istərdim. Və bu çətir nədir? Çətir odur ki, bütün uşaqların keyfiyyətli təhsilə çıxışı olmalıdır. Bütün uşaqların, bunların arasında təcrid olunmuş uşaqlar, aciz durumda olan, vəziyyətdə olan uşaqlar, həmçinin də gəlir səviyyəsi aşağı ailələrində olan uşaqlardır və xüsusilə qızlardır, ucqar yerlərdə yaşayan uşaqlardır, münaqişələrdən əziyyət çəkən uşaqlar, iqlim dəyişikliyindən və təbii fəlakətlərdən əziyyət çəkən uşaqlar, bütün bax bu uşaqlar daxil olmaqla, bütün uşaqların keyfiyyətli təhsilə çıxışı olmaq şərti ilə mən o 8-i sadalayıram. So first, early childhood education, as I mentioned before. We need to ensure that every child is ready to start school at the time that first grade begins. And school ready means you've had access to early childhood education for at least 1 year. That's the greatest investment in, highest return on investment in education, enabling every child to have access to early childhood education. Birincisi, hər bir uşağın məktəbə hazırlıq mərhələdə, yəni İbtidai səviyyədən ən azı 1 il öncə məktəbə hazırlıq görməsidir ki, qeyd etdiyim kimi bu rentabelliyi, yəni hər bir investisiyaya görə, sərf olunan vəsaitə görə verimliliyi yüksək olan bir investisiyadır, sərmayədir ki, o mütləq olaraq öz müsbət təsirini göstərir. Bu bir. Number 2, foundational learning. A challenge for us is for every child to acquire the foundational skills, reading, writing, and basic numeracy by the age of 10. And that's a simple way to understand that is transitioning from learning to read to reading to learn, meaning having those foundational skills to be successful as you transition through school. Ardınca ikinci məsələ, Cəfər bəy, bu təməl öyrənmə məsələsidir. Yəni burada söhbət oxu, yazı və riyazi biliklərdən gedir 10 yaşına kimi. Amma əgər burada əvvəl əsas vurğu edilirdi oxunu mənimsəmək üçün öyrənməyə, indi artıq biz öyrənmək üçün, inkişaf etmək üçün oxuyuruq. Yəni uşaqlara bunu aşılamalıyıq ki, əsas təməl bacarıqlarda formalaşmalıdır. Bu ikinci məsələ. Number 3, adolescent skills. So when a child later on as their learning journey in secondary education, 16, 17, 18, adolescents are transition to enable them to successfully transition to adulthood, they need to acquire the full range of skills we've talked about in order for them to successfully transition from skills to work. Üçüncü məsələ yeniyetmələrin sahiblənməsi üçün, yəni onların mənimsəməsi üçün olan bacarıqların təmin olunması ki, bu yeniyetmələr sonradan artıq həddi buluğa çatanda onların o böyük həyatında o bacarıqları tətbiq edə bilsinlər. Yəni aktual olan bacarıqlara onlara çatımlı etmək və bu imkanların onlar üçün qazandırılması vacibdir. Bu üçüncü. Fourth, recognizing the increasing numbers and children affected in times of crisis, climate change, conflict, other crises around the world, we need to ensure that children continue to learn even in times of crisis. That's a fourth key point on the star. Ulduzun dördüncü güşəsi Cəfər bəy odur ki, artan iqlim dəyişikliyinin təsiri fonunda, həmçinin artan böhranların və müxtəlif
hadisələrin fonunda uşaqların yenə də öyrənməyə, yenə də təhsilə davam etməsi çox vacibdir ki, uşaqlarda o öyrənmə bacarıqları formalaşsın və onlar iqlim dəyişikliyi və digər böhran şəraitlərində belə öyrənməyə davam etsinlər. Bu 4. Fifth, as has come up a lot during this conversation, we need to tackle the inequalities or growing marginalization that's happening around the world, with some children being left behind and other more advantaged moving forward. That requires a focus on the gender barriers that girls experience in particular, and boys differently in schooling, but also looking at other forms of inequalities in each country and address those. 5-ci güşə, söhbətimizin əsnasında dəfələrlə vurğuladığım məsələ, bu da bərabərsizliyin aradan qaldırılması, yəni xüsusilə təcrid olunmuş uşaqların, kənarda qalan uşaqların prosesə cəlb olunması, həmçinin də gender maneələrin, gender bariyerlərinin aradan qaldırılması, qızlar üçün də təhsildən faydalanmaq üçün bütün imkanların yaradılması və təmin olunmasıdır. Sixth, climate change education. So recognizing again what we've just been discussing on the importance of climate change, addressing climate change, we need to empower every child with the education skills and also opportunities to become champions for the planet and to contribute to the green transition. Həmçinin 6-cı ulduzun güşəsi, bu da iqlim dəyişikliyi ilə bağlı olan təhsil prosesləridir. Biz uşaqlara o bacarıqları çatdırmalıyıq, onları o bacarıqlarla, o səriştələrlə təmin etməliyik ki, onlar iqlim dəyişikliyi sahəsində savadlansınlar və sonradan iqlim dəyişikliyinin hətta çempionları olsunlar. Burada o katalizator rolunu oynasınlar. Seventh, digital learning. How do we enable every child to benefit from this digital transformation that's going on around the world? And how do we better harness the potential of digital learning to transform education for the benefit of all children? 6-dan sonra 7-ci güşə bu rəqəmsal öyrənmədir. Biz yenə də elə etməliyik ki, uşaqlar sözün əsl mənasında rəqəmsal transformasiyadan bəhrələnsinlər və sonradan biz o rəqəmsal texnologiyaları, uşaqların mənimsədiyi o rəqəmsal bacarıqları təhsilin inkişafı istiqamətində daha da geniş və məqsədyönlü şəkildə tətbiq edə bilək. Eighth and final is the importance of resources or financing. We need to ensure sufficient public resources for education to enable this vision that we've been discussing during this conversation. We recognize around the world financing of education continues to be a challenge. We need to recognize how critical children's learning plays in their own lives, but also their families, their communities, countries. It needs to be adequately financed. So that's my 8th challenge: ensure adequate financing for education at the global level, but in every country, every community, and every household. Və nəhayət 8-ci, ulduzun 8-ci güşəsi, bu da resurslardır, maliyyədir və xüsusilə təhsil istiqamətində təhsil təyinatlı büdcədən maliyyələrin ayrılmasıdır, dövlət maliyyəsinin ayrılmasıdır ki, bizim o vizyonumuz, yəni bizim o baxışımız reallığa keçsin, bütün o sadaladığımız, bütün o dediklərimiz real olsun. Bu mənada demək istərdim ki, təhsilin maliyyələşdirilməsi hələ də bir çağırış olaraq qalır dünyada və biz bu baxımdan uşaqlara vəsaitlərin sərf olunmasını və xüsusilə qeyd etdiyim kimi erkən uşaqlıq dövründə, uşaqların erkən yaşlarda təhsil aldığı dövrdə bu vəsaitlərin yatırılması, resursların ayrılmasının nə dərəcədə önəmli olduğunu daha da qabarıq şəkildə çatdırmalıyıq. Beləliklə, sizin sualınıza cavab olaraq təhsildə çağırışların o 8 güşəsi əsas bu məsələləri özündə ihtiva edir. Cənab Cenkins, çox dəyərli informasiyalarınız üçün, zəngin təcrübənizi bizimlə paylaşdığınız üçün çox təşəkkür edirik sizə. Və bugün qardaş Türkiyədə müəllimlər günüdür. Belə fürsətdən istifadə edərək daha təhsilli gələcək üçün çalışan dəyərli müəllimlərimizi və sizi təbrik edirik və bol enerji arzulayırıq. Bugünkü söhbət bizim üçün çox böyük zövq verici oldu. Ümid edirəm ki, sizin üçün də belə idi.
Mr. Cenkins, thank you so much for your wealthy, very rich and extensive experience that you kindly shared with us, responding to our questions patiently. And today is the Teachers' Day in the brother Turkey, Republic of Turkey. So we would like to use the opportunity to congratulate all the peers, all the colleagues, all the educationalists in the brother Turkey and also around the world. Well, thank you. Thanks again, Jaffer, for this opportunity. I really appreciated our discussion. And let me also thank the interpreter, Martin, for his resilience throughout this. So thanks again, and I greatly appreciate your interest in education. Cəfər bəy, mən öz növbəmdə təşəkkür edirəm və sizin təhsilə verdiyiniz önəmi xüsusilə dəstəkləyirəm və həmçində bizim tərcüməçiyə də dayanıqlılığa görə və xidmətlərinə görə təşəkkür etmək istərdim Mətin bəyə. Cənab Cenkins, proqramımızın ənənəsinə sadiq olaraq yekunda bir çağırışı səsləndirmək istəyirik və Mətin müəllimə biz də dərin təşəkkürümüzü bildiririk. Mr. Cenkins, we would like you to bear a few more minutes with us as we are going to traditionally share the final touch, the final story of our program. So thank you for staying with us. Əziz və hörmətli yeni çağırışlar. Bir gün bir padşah yuxuda görür ki, bütün dişləri tökülüb. Yuxusunu yozmaq üçün münəccimi yanına çağırır. Münəccim deyir ki, sizin bütün qohumlar sizdən əvvəl öləcək. Bunu eşidən padşah həmin adamı qovur. Padşah daha sonra vəzirini çağırır. Vəzir isə yuxunu belə yozur. Siz bütün qohumlarınızdan daha çox yaşayacaqsınız. Bunu eşidən padşah rahatlıq tapır. Halbuki əslində ikisi də eyni fikri deyil, sadəcə başqa tərzdə. Əziz yeni çağırışlar, bəlkə əsas çağırışlardan biri sözlərimizin necə təsir yaradacağını, qarşı tərəfin hansı formada qavrayacağını düşünmək, effektiv kommunikasiyaya diqqəti artırmaqdır. Növbəti yeni çağırışlarda görüşənədək. Well, one day a king dreams. He sees the dream and he sees that all his teeth have fallen out. He calls an astrologer to interpret his dream. And the astrologer says that all your relatives will die before you die. Hearing this, the king boots that man out. And the king then calls his vizier, and the vizier interprets the dream as follows. He says, you will live longer than all your relatives. Hearing this, the king is relieved. And however, in fact, both of them, they were saying the same thing, but just in a different way. Dear new challengers, perhaps I believe one of the main challenges is to consider how our words will create an impact, how we will be perceived, and how to focus more on the effective communication. Thank you. See you in Azerbaijan. Thank you. Bye-bye. Thank you, Mr. Cenkins. Bye-bye.